Kanalizasiyalar işləmir, hal-hazırda indi də işləmir. Cəmaat nə evinə girə bilir, nə çıxa bilir. Xəzər TV də gəldi çəkdi, başqa kanallar da gəldi çəkdi. Ancaq heç bir bərhəsini görə bilmədi cəmaat. Bakının Binəqədi rayonu Zəngəzur küçəsində bir həftə öncə yağmış yağışın suları hələ də çəkilmir. Sakinlər deyir ki, bir həftə ərzində heç kim onların şikayətinə baxmayıb. Üstəlik evləri su altında qalan vətəndaşlara dəstəyə gələn də olmayıb. Nə çörək düşüb ala bilmirdik. İşığımız yox, suyumuz yox, internet yox, heç yerə xəbər də eləyə bilmirik. Mən özüm davleniyalı adamam. Skoriya zəng eləyə bilmirik, çünki o keçə bilmir, orada maşın sönür. Yəni biz belə bir pis həyat keçirmişik. Hər yerə də demişik. Dünən yox, sırağa gün Azərsudan güya bura adam gəldi. Gəldilər, yalandan bir dənə motor burada qoydular. 5 metrli şlanq gətiriblər bura. Onu vurdular o yola, o yoldan təzədən qayıtdı, gəldi bura. Və onlar təzədən öz şəkillərini, zadını çəkdilər ki, güya bunlar gəldilər, işlədilər. Gedib ora xəbər verməyə. Yəni burada onlar heç nə eləməmiş getdilər. Hələ bizi söydülər də, az qaldılar bizi döysünlər də. Nə var, biz dedik ki, qoyun motor qalsın, biz özümüz gedib şlankalar, bir 200 metrlik. Biz onu özümüz eləyərik, o da eləmədi. Bax, bura tamamilə məhv olubdur. Keçmə burnum tutulur, baxmaq olmur. Pis vəziyyətdədir. Tədab gözlər görməsin, ora girilməz. Branda nasosla çəkib qurutmuşam. Ana nə qaladin işləyir, nə paltar yanmasın işləyir. Bax, çıxardıb qoymuşam böyrüstə. Divan elə pis gündə. Hər şey sıradan çıxıb da divarlara baxın, aboylara. Baxın, nə gündədir, yaman vəziyyətdə. Baxın buralara. Hər şey bərbat oldu, getdi də oğlum, pis vəziyyətdədir. Qoxudan da ki, baş çatdı, qapıları bu qışın bu vaxtında hava soyuqdur, səhərəcən açıq qoyuram qapı pəncərəni ki, qoxu geçsin. Baş çatdı burada. Qapı pəncərə sefi işlədir, hə? Qapı güzəl, plastik qapı pəncərə özünüz gördüyünüz kimi. Yəni bunu işlədim. Bir gün gördüm ki, gecə yağışdan başladı, yağdı. Səhər gəldim, gördüm, nə? Bütün, mən bilsəydim bunu, vaxtında stanoklarımı çıxarardım. Bilmirdim de. Gördüm bütün stanoklar suyun altındadır. Bu bütün kanalizasyon suyu binə qədər hamısı gəlib tökülür bu binanın altına. Bu da bu görürsünüz de. Bütün stanoklarında nə gündədir? Hamısı suyun içində 10 minə yaxında ziyan dəyir.